Salam əziz izləyicilər və fikirlilik kanalının takipçiləri. Bu gün sizlərin qarşısında möhtəşəm bir video ilə yenə qarşıdayam. Dostlar, bu videoda biz əslində bir, bir video deməyəyik, biz PlayStation haqqında seri hal halında arxa arxaya videolar çəkəcəyik. Ümid edirəm ki, bu videolardan sonra alınızda sual qalmaz. Bu videoda dostlar biz hələ ki PlayStation akkauntları haqqında və yaxud da PlayStation akkauntları alarkən nelərə diqqət etməliyik? Bunun haqqında bir məlumat vermək istəyirəm dostlar. İnternetdə bəzən çox qabaqma çıxır. Bəzən çox görürəm. Oyunlar istər offline oyunlar olur, yəni yazdıranlar olur. Online oyunlar olur, yəni və ya hətta zəmanətlə oyunlar satanlar olur. Yəni bunlar haqqında bir məlumat paylaşmaq istəyirəm dostlar. Ümid edirəm ki, bu video sizlər üçün faydalı olar bə bu videonu like edib bəyənərsiz və suallarınız olsa da dostlar yorumlarda yazarsınız. Mən hamısına cavab verəcəm. Dostlar belədir. Videolar seri haqqında olacaq. Məsələn bu videoda oyuna hesabları haqqında. Daha sonra mən oynayarkən hansı ölkəni account açmalıyam? Hansı ölkələrdə ucuz olur? qalsı ölkənin accountuna ucuz olur. Bunları necə aldatmaq olur və ya hətta hazır hesab şəklində oynamaq sərf edirmi, disk şəklində nədir? Bunlar haqqında ümum belə bir belə deyək də məlumat paylaşacağam və sizlərin ağlında da sual qalmıdı. Düzdür, bundan əvvəl də PlayStation-a aid biz birdən çox video paylaşmışıq. İstər PlayStation Türkiyə hesabı açmaq olsun, istər PlayStation korsan oyun orijinal oyun fərqləri olsun. Bu videonun altında hamısını yerləşdirəcəm. Siz oradan məlumatlara baxa bilərsiniz və yaxud da podkast halında belə deyək, ə, əlavə edəcəm. Ə, yəni sırayla siz o videolara baxa bilərsiniz dostlar. PlayStation haqqı, yəni istərazla bizə liqası olsun. Bütün videolarımıza baxa bilərsiniz. Məhs dostlar bu videoda hesab haqqında danışmaq istəyirəm. Məlumat vermək istəyirəm. Məsəl üçün belə bir variantlar var. PlayStation account-da alarkən, yəni bunun diskindən nə diskəm nə fərqi var deməyəcəm. Düzdür, təbii ki, onun haqqında videomuz var, amma qısaca belə mən sizə bunu izah edim dostlar. Yəni bunun disklə nə fərqi var? Disnan fərqi odur ki, bu hesabın bunu şifrə parolunda yazırsınız, dosta və vaxtı hesab şəklində açırsınız. Yəni sizin tamamilə dijital şəkildə sizin PlayStationinizdə olur bu oyunlar. Yəni belə deyək, PlayStation 5 olsun, 4 olsun fərqi yoxdur. Siz aqan şəklində PlayStationdakı oyunlara daxil olursunuz və ömrü boyu oynayırsınız. Yəni düzgünü belə bu şəkildədir. Oyunları silsəz belə siz bu oyunları siz həmin kitabxananızdan baxın oyun kitabxanası var. Burda mən bunu göstərəm sizlərsin. Bu PlayStation de endir sadəcə kompüterdən göstərirəm mən. Oyun kitabxananızdan yenidən bu oyunları, yəni siz köçürdə bilərsiniz. Baxın, məsəl üçün mən burada 3 ədəd oyun almışam. Call of Duty-ni məsələn almışam burada. Mortal Kombat almışam PlayStation 5 həm PlayStation 4 üçün, həm də burada GTA var, həm PlayStation, həm PlayStation 4 üçün. Mən bunları PlayStation-dan sildikdən sonra digərinə yükləyirəm. Ha, hə, bunun bir də offline versiyası var. Bəzən qarşınıza çıxa bilər belə bir şəkildə offline. Nədir? Yəni siz internetə qoşmayaraq siz belə deyək. Əla mənim bildiyim qədər elə bu şəkildədir. İnternetə qoşmamış Bu oyunları siz oynayırsınız. Təbii ki, bunun mənfi cəhətləri var. Mənfi cəhətləri nədir, dostlar? Burada belə bir şey baş qarışlığı olmasın. Yəni siz internetə qoşulduqda bu oyunlar ə, başqa insanın kompüterində, PlayStation-da olduğu üçün, yəni eyni hesab maksimum 2 PlayStation-da ola bilər, dostlar. Yəni tutaq ki, bu bu, bu hesab 2 PlayStation-da varsa, siz internetə qoşmuşdusa, o internetə qoşula bilər. Təbii ki, burada toqquşma baş verə bilər. Yəni siz PlayStation-ınız internetə qoşulduqda bunlar qıfıla düşəcək, dostlar. Burada nə olur? Bu zamanda düzdür, ucuz başa gələ bilər, amma mənfi cəhəti odur ki, siz toquşma başa gəldikdə bu oyunlarını sizin belə deyək, qıfıla düşür dostlar. Təbii ki, burada da oynaya bilmirsiz. Məs orijinal oyunundan nə söhbət. O onlayn belə bir söhbət də var, onun da bir açıqlıq gətirir. Bəzən çox sual gəlir dostlar. Həqiqətən mənə çox sual gəlir bunun haqqında. Onun üçün bu videoda açıqlamaq istəyirəm. Yəni bilməyənlər bunu başa düşsün. Sorğuya məsəl verəndə ki, yəni bu videonu çəkmişəm də çəkməmiş olmayın. Yəni onlayn versiya odur ki, yəni siz internetə qoşulu bir vəziyyətdə bu oyunları oynayırsınız. İnternetə qoşulu bir vəziyyətdə oynayırsınız. Yəni siz PlayStation-ın internetini söndürdünüz. Söndürdükdən sonra bu oyunlar yəqin ki, aktiv olmur. Mənim bildiyim qədərlə budur. Yəni açıqlıq gətirməsə. Siz əgər hesab alırsınızsa, dostlar, ən yaxşı variant məndeyim. Təbii ki, bu hesablar bizə də olur, yəni Türkiyə Türkiyə hesabı. PlayStation Türkiye hesabı hazır oyunlar şəkildə biz satırıq dostlar. Instagramdan bizimlə əlaqə çıxaraq bu oyunları əldə edə bilərsiniz. Necə? Biz necə edirik? Yəni hesabın şifrə parolunu bir dəfəlik veririk dostlar biz sizə. Yəni burada belə bir şey yoxdur. Yəni necə deyək? Offline şəkildə və ya da onlayn heç bir məhdudiyyət yoxdur yəni burada. Belə deyək, baxın oyun kitabxanasına daxil olursuz. Siz baxın bu şəkildə hesabınıza giriş edə biləcəksiniz. İstəyirsiniz kompüterdən girin, istəyirsiniz PlayStation-a daxil edin. Onu da birazdan göstərəm beləzəm PlayStation-də daxil edilə bilər hesab və oyunları necə yükləyə bilər, birazdan Biləz, onun da göstərəcəm. Sadəcə burada başa düşməyinizi istəyirəm, yəni burada tema nədir. Yəni bu belədir dostlar. Yəni kitabxananızda oyunlar baxın bu şəkildə olacaq. Yəni siz gəlib PlayStation-dan bu oyunları silib və ya hətta internetə də qoşusasınız, qoşmasanız da, yəni fərqi yoxdur. Bu oyunlar sizin olacaq. Ömürlükdür. Yəni bu da zəmanət falan yoxdur, dostlar. Mən öz adımə danışsam, təbii ki, bu başqa yerdən alıram və ya hətta mən falan yerdən almışam oyunu və ya hətta mən Gətdim başqırdım. Belə oldu dostlar, belə yazmayın. Xahiş edirəm, yorumlarda bu şəkildə yazmayın. Yəni mən oyunu bu şəkildə verirəm. Hesab şəklində istəyən Instagramda məndə əlaqəyə saxlayıb qiymətlərindən maraq ola bilər. Hazır bu şəkildə. Tutaq ki, sizə belə bir misal verim dostlar. Məsələn bu oyunun qiyməti belədir. Bu şəkildə daxil olub bu oyunun qiyməti u endirimdə deyil, dostlar, belədir. Endirimdə deyil, amma mən sizə bu endirimdə değilsə aşağı qiymətə verə bilərəm, dostlar. Məsələn belə deyək, bir dəfə misal olaraq sizə bir oyun göstərəm. Baxın, tutaq ki FIFA almaq istəyirsiniz, FC 24 almaq istəyirsiniz. Original hesab şəklində satırıq. Daxil olursuz FIFA-ya, bunun qiymətindən maraqlanırsınız, baxırsınız. Yəni burada biz necə edirik? Bunun qiyməti təbii ki, burada tutaq ki, 1425 TL e, bunun qiyməti var. Biz bu 1425 TL-dən aşağı verə bilərik. Məsələn, 1425 TL nədir? Burada hesablama edəyək. Türkiyə hesabına göstərəm. Təbii ki, ucuz Türkiyə hesabıdır, dostlar. Biz də Türkiyə hesabına alıb, başqa ölkələrin də hesabları var. Onları da ki, bundan başqa videomuzda da başa salacağıq, dostlar. Yəni hansı hesab sərfəlidsə. Burada TL azına çevirirsiniz, dostlar. Misalçı 1425 idi. Gəlirsiz burdan. industri 225 dəyildir. Tutaq ki, 80 manatdır, dostlar. Yəni biz bunun qiyməti 80 manatdırsa, siz yəni bununla yəni belə deyək, Türkiyə hesab açmaq və ya da Türkiyədə tanışınız yoxdursa və ya da Türkiyə hesabından pul vura bilmirsinizsə, hazır bir şəkildə almaq istəyirsə, bilirsiniz ki, təbii ki, bu oyunların qiyməti kifayət qədər bahalı qiyməti olur təzə çıxanda. Bəzən diskləri bunun 100 manat, 120 manat ə, mağazalarda bunun qiyməti 170 manat olur. Biz buradan sizi 80, yəni öz qiyməti nədir? sə burda. Tusaq 80 manatlıqsa, biz sizə bunu 75 manata veririk. 5 manat da aşağıdır. Mən misal üçün deyirəm. Bunun qiymətə 80 manatlıqdı, biz sizə bunu 80 manatdan verəcəyik. Üzərində də təbii ki, hədiyyə şəklində oyun veririk, dostlar. Yəni bu sizə tərbi ki sərf edir. Yəni bu şəkildədir. Belədir, dostlar. Siz bu hesabı aldınız, şifrə ilə daxil etdiniz PlayStation-a, kitabxananızda bu oyunlar olacaq. Yəni burada belə bir məhdudiyyət yoxdur. क्या देखे तरह ki e, belə deyək bu oyunlar yəni oflayn şəkildədir və yaxud da onlayn şəkildədir dostlar. Məsələn, baxın bu elə bir hesab var. Bu həmin hesab da satışdadır dostlar. İstəsəniz Instagram adresimizdən bizə yaza bilərsiniz. Yəni videonun altında Instagram adresini əlavə etmişəm. Baxın, GTA oyunudur. GTA 5 təbii ki, bilirsiniz ki, ən çox oynanan oyunlardan biridir. Həm PlayStation 5, həm PlayStation 4 üçün keçənlər. Yəni bu nə deməkdir? Bu demək deyil ki, dostlar, bu oyun yəni PlayStation 5-də oynaya bilmirik, və yax da Yəni bunu PlayStation 4-də oynaya bilər. Xeyr, dostlar, mən oyunlar alarkən, dostum, universal bir şəkil alıram. Necə? Məsəl üçün GTA oynayırsınız, bunu PlayStation 5 versiyası da gəlir üzərində, PlayStation 4 versiyası da gəlir və yaxud da Mortal Kombat alırsa PlayStation 5 və PlayStation 4. Bu oyunu da üçüncü oyunda sizə hədiyyə olaraq əlavə edirəm. İstəsəz oynayarsınız, istəsəz oynamazsınız. Yəni yükləyib. Təbii ki, hesab sizin adınıza olur. Belədir. Şifrə parolunu dəyişmək üçün Gmailin pasportunu da sizələr veririk dostlar. Yəni oradan da siz Gmaildəki şifrələrinizi mütləq bir şəkildə dəyişirsiniz. Düzdür? Məndən başqa bunu və sizdən başqa şifrəsinin heç kim bilmir. Sadəcə siz şifrəsini dəyişdirdiyinizdə mən e belə bunun şifrəsini bilmirəm dostlar. Yəni bu oyunda heç bir şəkildə məndə olmur və ya da başkasında olmur dostlar. Yəni sizə aid olur. Hamısı da siz əlaqəyə çıxaraq bunu bizdən öyrənə bilərsiniz. Yəni bu oyunları əlavə edirsiniz, PlayStation 5-də də, də oynaya bilirsiz, 4-də də. Necə? Məsələn, 65 manat, yəni qiyməti olur, uzağı yəni 70, 65 manat belə deyim. Bu hesabın hal-hazırkı qiyməti dostlar 70 azdır. Yəni siz 70 manat ödeyərək belədir. Bu oyunların hamısına sahib ola bilərsiniz. Necə? Yəni 70 manat ödəyirsiz dostlar. Bildiniz ki, yəni bu GTA 5-in PlayStation 5 versiyası hal-hazırda disk versiyası, yəni 50 manatdan 60 manatdan satılır. Siz yəni 70 manatdan ödəyərək, yəni endirim də edərəm, çalışıram əlimdən gəldiyi yəni 65 manatda da verə bilərəm bu səbəb. Yəni Azərbaycan adına söhbət gedir. Bu oyunlara sahib ola bilərsiniz. Baxın, gördünüz ki, Mortal Kombat və e, GTA 5 və burada Call of Duty: WWII çox super oyundur dostlar. Bunu oynayanlar bilir. 3 dənə oyun, yəni bu möhtəşəm oyunlara sahib ola bilərsiniz. İndi isə keçək PlayStation-ı bunu PlayStation-ımıza necə daxil edirik, dostlar? Yəni bunu necə daxil edirik və bunu necə yükləyirik? Və hətta onlayn, oflayn fərqi varmı? Buna görəyik, dostlar. Dostlar, keçək PlayStation-ımıza. Təbii ki, burada ilk öncə PlayStation 4-dən göstərəcəm. Daha sonra məndə PlayStation 5 olmadığı üçün, dostlar, Q&A-dan sizə, yəni görüntülü bir şəkildə görs göstərərək PlayStation 5-də də hesaba daxil olmağı göstərəcəm, dostlar. İndi size göstereceğim dostlar. Yani nece hesaba daha olur, oyunları silip neceden yükleme olur. Yani biz bu oyunları nece bir şekilde seviyoruz. Bakın. Misal üçün bu oyunu hesaba hesabı əlavə etmək üçün bu PlayStation logosu var burada dostlar. Buna bir kere basırsınız. Burada gördüğünüz gibi güz e, güc yazısı var. İngiliz olanlarda yani burada görəcək. Közüyə məsədəki əsas burda kullanıcı dəyişdir. Yəni bunu hesab alanlar üçün göstərdim. Təbii ki, disk keçərdə də verir. Burda hansı hesaba əlavə diski oynama olur, fərqi yoxdur. E, Məsəl üçün burda yeni kullanıcısı var, dostlar. Yəni yeni kullanıcıya bir kliklə X'i basırsınız. Burda yeni kullanıcıya X'ə basdıqda iki ədəd burda yəni sizə seçənək göstərir. Birincisi kullanıcı olur, ikincisi konuk olur. Konuk oluq oyuna dedinizdə sizə bu belə deyək də PlayStationdə PES 2021 və ya da PES oynayırsınızsa və ya da FIFA oynayırsınızsa kimsə qonaq gələbsə sizə konuk olaraq əlavə edib ikinci pultu qoşa bilərsiniz və ya da siz hesab əlavə edirsiniz. Bu birinci səsinə X düyməsini basırıq, kullanıcı oluşdur. Sonra burada qəbul edəyirik. Və burada bizə ekrana gələn bildirimə ilirə deyirik. İndi hələ də kitabda gördünüz ki, PlayStation networka giriş. Təbii ki, bunları etməmişdən də PlayStation-ınızı internetə qoşursunuz. PlayStation-ın internetə qoşa bilmirsinizsə, gəlin onun da pikam başlanğıcını göstərəm, sonra sizə göstərim internetə qoşmağı göstərirəm. İnternetə qoşmaq üçün gəlirsiniz burda Ayarlar bölməsinə, ayarlar bölməsinə daxil olduqdan sonra burada gördünüz kimi ağ bölməsi var. Ağ bölməsinə gəlirsiz, burada internet bağlantısını ayarla deyirsiz dostlar. Wi-Fi və ya hələ də kabeldən qoşulmusunuzsa Wi-Fi ilə qoşulmaq istəyirsinizsə Wi-Fi-ni seçirsiniz. Kolay ütentməni basırsınız və ətrafınızdakı və ya hələ də evinizdəki olan Wi-Fi-a -yə axtarlayan. Yəni, bu deməkdir ki, burada onlayn bir şəkildə olacaq oyun. Yox dostlar. Sadəcə hesaba giriş etmək üçün, oyunu yəni PlayStation-ınıza yükləmək üçün bu lazımdır dostlar internet ilk öncə bulan hansısa bir internetə qoşulursuz dostlar. Qoşulduqdan sonra, yəni hansına qoşulmaq istəyirsə burada qoşulursuz dostlar. Qoşulduqdan sonra gəlirik indi hesabımıza girməyə. Mən qoşulduğum üçün yəni burada hansı internetə qoşmayacağam. Eee, onun üçün burada sizə göstərəcəyəm dostlar. Aha. Yəni gördünüz ki, əgər siz də aşağıda baxın, bu şəkildə internetə bağlanılmıyor göstərirsə, gəlirsiz burada ayarlar bölməsinə yenə ağ ayarlarına girirsiniz və burada internet bağlantını test edirsiniz. Yəni bunu edin dostlar, tövsiyədir ki, yəni siz əmin olun ki, həqiqətən sizin PlayStation-ınız -siz internetə qoşuludur. Yəni PlayStation sizin və yaxta internetiniz olmayə bilər və yaxta belə də hesabınız olmayə bilər. Burada diqqət edin. Əgər dostlar, bunu bunu yəni çox sual gəlir mənə. Yəni mənim PlayStation də şində oflayn oyunlar yazılıdır. Sizdən oyunu alsan bu oyunlar gedəcəyimi. Dostlar, yəni mən həqiqətən burada belə bir şey deyim də dostlar sizə. Yəni oflayn almısınız, internetə qoşa bilmirsinizsə bu əməliyyatlar həqiqətən olmur. Yəni mən sizə özümü satdığım belə deyək də, verdiyim hesabə cavabdehəm. Onun üçün yəni siz başqa yerdən alıb bu oflayndır. Mənim oyunlarım getdi, mənə deməyin. Xahiş edirəm bu barədə mənə yəni heç nə deməyin, doğru. Çünki bu belədir. Dostlar, yenə internetə qoşuluruq dostlar. Yəni burada da təpəsəm odur ki, yenə yenə belə deyək dostlar. O, original oyunlar oyun ki, bu şəkildə problemlər yaşamayın dostlar. Ortadakı düyməni basırıq dostlar. Gəlirik burdan göz bölməsini yenə istifadəçi dəyişdir deyirik. Daha sonra yeni istifadəçi deyirik burada. Yəni internetə fərz edirəm ki, qoşulub da PlayStationiniz burada kullanıcı ələşdir deyirik və qəbul et deyirik. Yəni irəli deyirik. Bu bölmədə görürsüz ki, bizim loqin parolumuzu yazdığımız yer. Burada gördünüz kimi seçənək gəlir, menyu olaraq giriş edir seçirsiniz. Baxın, yəni burada e-posta adresi və şifrə yazır. <coughs> Belədir dostlar, üzr istəyirik. Ə mən sizə verdiyim hesabın şifrə portalını bu şəkildə bura daxil edirsiniz. Bura daxil edirsiniz və giriş etdik. Şifrə yerinə şifrə, giriş e-mail adres yerinə yəni e-mail adres. Giriş etdikdən sonra artıq hesab sizin olur dostlar. Yəni şifrəsini dəyişdirmək üçün gəlin baxım onu göstərdim sizə necə şifrəsini dəyişirlər. Yəni baxın mən hesabıma daxil olmuşam. Məsəl üçün hesab budur dostlar. Yəni satlıq hesabı da sizə göstərim ə kullanıcı dəyişdir bölməsinə giririk. Burdan baxın, hesabımız budur. Yəni bu şəkildə sizə hesab daxil olacaq. Gəlin sizə indi bunun şifrəsini necə dəyişmək olar, dostlar, onu göstərim. Hesaba daxil olduqdan sonra gəlirsiniz dostlar buradan, belə deyək, ayarlar bölməsinə. Ayarlar bölməsinə gəldikdən sonra hesab idarəetməninə girirsiniz. PlayStation 4-də göstərim, birazdan PlayStation 5-i göstərəcəm. Burada gördünüz kimi <coughs> belədir, dostlar. Hesab məlumatları var və həm də gizlilik var. gizlilik ayarına bir kere klik edelim. burada gördüğünüz gibi menü olarak giriş yapılması var Yəni burada təkrar giriş elə etməyinizi istəyirsə, burdan yana yəni, dostlar şifrənizi yazırsınız və tamam deyirsiniz. Tamam dedikdən sonra burada ekrana şifrənizi dəyişdir bölümü açılacaq, dostlar. Oradan da siz e-mail adresinizə kod göndərərək həmin baxın, tutaq ki bu e-mail adresinə siz e-mail adresinə təbii ki şifrəsini verəcəmsiniz, dostlar. Oradan siz daxil oluruq hesabınızın şifrə parolu dəyişdirə bilərsiniz. Yəni mən burada giriş etmişəm, dostlar, belə deyək. İndi isə göstərim. Ə Yəni şifrəsini dəyiş, şifrəsini dəyişdirməkdə mən sizə köməkliyə gələcəm dostlar. Yəni istə fərqi yoxdur. Görentimli danışa bilərsiniz mənim, mənə əlaqə çıxa bilərsiniz. Dəyişməkdə sizə e belə də köməklik edəcəm dostlar. İndi isə bu oyundan silinsə belə necə yükləyə bilərsiniz? Bu da fərqi yoxdur. Ha. Bax məsələn belə deyim, bu interneti bağlayıb da sasa bilərsiniz. Bu oyunlar aktiv olacaq. Tutaq ki, bu oyunu mən silirəm dostlar buradan. Tutaq ki, məsəl üçün mən mausi sildikdən sonra necə aldıqda belələrim. Yəni bu e, belə deyək, orijinal oyunun mənə de, avantaj deyil, yəni, belə deyək, yaxşı tərəflərini göstərirəm. Bunu tutaq ki, burdan silirəm, dostlar, belə deyək. Tutaq ki, misal üçün deyirəm. Tutaq ki, bunu e, indi mən silməyəcəm, amma sil, e, canlı-canlı göstərmək istəyirəm sizə. Bu hesabda deyil də, bu bir şey hesabda göstərəcəm sizə. Ah, görək bu, bu bunu da göstərəm sizə. Çünki bu oyun oyun yükləmişəm, axı ah, ki mənim olsun göstərə bilmirəm. Dursaq ki bunu siləyəm, bunu siləyəm dostlar. Bunu oynamıram. Dursaq ki bunu silirəm. X düyməsini basıram. Bu oyun tamib şəkildə baxın. Can, Canın canıyam burada göstərirəm də dostlar. Yəni burada belə şübhəniz olmasın ki, mən burada nə isə yalandan göstərirəm. Baxın, yəni məsələn bu oyunu sildim, gəlirəm stora. Yəni təbii ki, bunu internetə qoşulub işə salmalısınız. Çünki normal olaraq siz belə deyək, telefona oyun yüklədiyiniz normal olaraq telefonu internetə qoşmalısınız. Bu doğumun kimi şeydir. E, yəni baxın, bu bölməyə gəlir, gəlirsiz burada e, library, yəni kitabxanalar bölməsinə. E, Türk hesabda dostlar kitabxanalara yazılacaq. Library-yə girirsiniz. Baxın, bu şəkildə oyunum silinib amma baxın burdadır. Bunun üzərində X düyməsini basdıq, axırda bu oyun yəni yenə PlayStation-da göstərəcək. Yəni burada zəmanətlə söhbəti yoxdur, dostlar. Bəzən sual verirsiniz mənə bu zəmanətləndirmi və ya həftəyəndirmi? Yo, dostlar, belə bir şey yoxdur. İndirdirsiz, yəni bu oyun bir dəfəlikdir, dostlar. Yəni bu oyunu bir dəfə siz alırsınız, ömürlük sizin olur, dostlar. Yəni burada heç bir məhdudiyyət yoxdur. Yəni oyunu köçürdüz, belə deyək, baxın, tutaq ki, məsəl üçün Mən internetsiz oynamaq istəyirəm. Yəni bu oyunun şifrə parolu sizin olur. Bu oyun sizə aid olur. Bunun bu hesab sizə daxildir. Heç kim bu hesabı dirmir. Yəni mən öz adından danışıram, dostlar, başqa adamdan ala bilərsiz. Baxın, tutaq ki, bu oyun, yəni ya, gəlin burdan interneti söndürün. İndi göstərim buna. Yəni söndürün, burdan fərqi yoxdur. Sizsiz qoşunun istəyi sönmür. Yəni bu oyuna daxil olub oynaya biləcəksiniz. Yəni burada göstərmək istədiyim şey odur ki, orijinal hesab almaq bu şəkildə olur. Yəni bunu alarkən diqqət edin dostlar. Yəni belə deyək də burada eee yəni necə mənsə başa sal izah edim burada. Şifrə parolunu verib dəyişə də bilərlər. Belə bir şey də ola bilər. Yəni belə şeylərə fikir verin. Yəni məndən alırsınızsa qiyməti bu şəkildə Instagram-a əlaqəyə çıxaraq məndən əlaqəyə çıxaraq bu hesaba ola bilərsiniz. İndi isə keçək PlayStation 5-də bunu necə edə bilərik? Kompüterdan onu göstərək. Ə, sizin məlumatınız olsun. Dostlar, kəssik kompüterimizə, kompüterimizdə bunu göstərək PlayStation 5-ə hesaba giriş etmək üçün. PlayStation Network-sin hesabını oluşturma və ya hesaba giriş etmək. Baxın, bu şəkildə hesab yaratma bölümünə gedin və yeni hesab oluşturulmasını seçin. Bilgilərinizi hesabınıza ekranda dilə əlavə edin. Yəni burada PlayStation 5 bölməsini seçirik də bu şəkildə ekranda göstərir, dostlar. Yəni belə deyək, PS5 oynayanlar təbii ki, bunu bilər, dostlar ə pultda aşağıda menyular olur ekranda belə bu şəkil təsəkk ki bu PlayStation ekranı menyusu bu şəkildə aşağıda dostlar belə menyular olur belə deyək bu menyularda orada hesaba girişən yəni, istifadəçi ekli bölməsi olur siz oradan hesabınıza giriş edə bilərsiniz yəni belə deyək ə hesabınıza giriş etdikdə PlayStation 5-də də deyil, eynidir. Belə çox da fərqi yoxdur dostlar. Ə, original oyunlarınız olur. Dostlar, videomuz bu qədər idi. Belə deyək. Bundan ə, əlavə də alınızda olan bütün suallara aid videolar yüklənəcək dostlar. Bu belə deyək, seri halında etmək istəyirəm dostlar bu videonu. Yəqin ki bu videodan sonra arxasınca və yaxda 1 gün ara verərək video o birisi videonu paylaşaram. Videomuzun da mövzusu ə, böyük ehtimalla disk belə deyək. orijinal hesab alarkən və yaxud da diskli oyun alarkən nəyərə diqqət etməliyik? Bunun üçün bir çox videolar olacaq dostlar videomuz bu qədər idi. Xahiş edirəm kanalımıza abunə olun və bəyənin ki, dostlar, maksimum insan bundan faydalanсын. Yəni bizimlə əlaqə çıxmaq istəyənlər də ki, bu kommentlər bölməsində Instagram adresimizdən bizə yazaraq oyun ala bilər, dostlar. Təqdim etdi Fikirli Kanal.